sizi bir daha ürəkdən salamlayıram. Yəqin ki, oxuyanlar da var, aranızda işləyənlər də var. Mən də işləyirəm. Hər gün işə gedirəm, özdə metro ilə. Yəqin ki, çoxlarınız da olmasa, heç olmasa bir 70% metroda olmuşsunuz. Düşürəm metroya, məni metroda ilk kim qarşılayır? Metropolisləri. Bura yer mən. Mən? Yox, yanımda şey. Mən? Başı ikiniz də gəlin buraya. Görmələ. Ha, yaxşı, sən get. Əlindəki sunkadakı nədə? Məndə sunka yoxdur. Hara qoyub sən, qay sunkanı? Valla, hansı sunka? Neçə dənə idi ki, hə? İki dənə idi evdə. Bura gələ. İçəri. Apardılar içəri, içəridə ondan da yoğun oturub, qardaş. Nə qarıb sən, hə? Hey, sunkasını itirib, sunkasını axtar. Hə, gəlin mənlə sunka. İtirmisən, hə, sunkanı? Birinci dəfə deyə tutulursan? Biz, valla, ben dərsə gəyəm, belə. Hə, yox, partdadan miyəsiniz? Biləm, siz orada dərs də keçirlər. Amma partdadan miyəsiniz? Şatın məhzub, sən nənə məşğulsan bu şey? Mən Kevin oynayıram. Kevin olur ha bu. Ha bu Kevin olur. Hep dur orada bir Kevin göster. Uşaqlar çağır oradan. İstəyirəm, mən burada Kevin göstərə bilmərəm. Hələ nə göstərəm sən? Biz orada elə, biz burada elə oyunlardan çıxırıq ki. Eysən, hə, davay tez elə deyək Kevin göstər bizə. Əvv ol, göstərəm sizə. Mənim vaşın azıqla oynadıq, apar bas səri bunu. Yaxşı, o necə müdə? Yaxşı, hə, yer, hə, bu klon da, hə, bıraq gitsin. Tər gəlləm şiton almağa. Şax minlik. İki dənə şiton verin də. Əzi yüzü yüzlü yəlliliyi qaytarır mənə. Xala bir dənə dəyişin də bunu. Otur et. Hə, götür də. Sənə kim bir adam verib də bunu. Götür yine. Vay. Hə, sən kevin də oynamışsın. Hə, xala arada olur mu? Hasa, televizyonda göstərirlər, oğlandı. Gəl bura gəl. Hə, bir dənə tez kevin oyna xala için. Xala, mən dərsə yubanıram, ey sana belə. Cərgədən bir nəfə bən. Hə, oyna da, görsən cəmat işə yetişir. Hə, yaxşı qalır. Son aldım, düşdüm metroya. Metroda da millət. Kimsə kiminsə söhbət edir, kimsə kiməsə patxod eləmək istəyir. Qəşən bir qız, qəşən geyimdə, diyanıb dirəyin yanında və cavan bir oğlan hərəkət eləmək istəyir. İndi onun vidintisə başa salacam. Jun jaket. Girif mokruşok şalvarın içinə. Belə enli kəmərlər yəqin ki görmüşsünüz. İki dənəli. Ondan ağ krasovka və qabaq duğfortlu pencəklər oldu. O da onun üstündən. Bakın, vurdum biri burada, biri burada. Əldə də bir it döyən, milçə öldürən yox, it döyən. Düz gəlib durub platformanın ucunda. Orada xalq şükürür, baxışır oradan uşaqlar arxaya çəkilin, qatar gəlir. Bilir ki, qız eşitdi. Bağışlayın ki, üzür sevirəm, üzür istəyirəm, sadı deməzdiniz. Burada bir cavab var. Ha, ha. Ay, mənim özümdə də var, ey, burada. Bax, deyərəm, birdən qaçıb eləyərdən, hə. Söz yoxsa, burada söhbət qutarmalıydı, amma qatar gəldi, mindilər qatara, mən də maraqlandım, girdim bunların arxasınca. Qardaş əl çəkmir. Yəni, yaraşığına bələtdi, əl çəkmir. Deyir, 100% bu qızı tutmalıdır da bu. Nəsə, qız öz tərazlığını saxlamaqsın, tutub turbadan. İkinci patxot. Qız təzdən tutdu. Əvcə əlini çək, ə? Nəysə, qardaş, gördülər ki, qızı incidirlər, bir nəfər durdu ki, xanım, əyləşin. Gədənin sifətini görərdiniz. Qız otdaxı. Nəsə, bu da üzbəyüz yer boşaldı, arvatda imkan vermədi, keçdi otlar vadın qabağında. Nə
Neyse kardeş oturup kızdanla üzbeyiz. Kız... Kardeş dözmedi. Kız dağıtırıp bunun başka variantı yoktu. Ben de bir koca hala kaydı ki bəs türündə kanacak kalmayayım ben. Ay bunu ne istiyorsun o halkın kızından? Neyse ben sen sesimi kes orada. Ama ne diyorum ben özüm gülüyorum. Gel öldür. Bu vaxtı çatdıq Əzbeyva ve görmeye alıştığımız insanlar metroya daxil oldular. Sakitçilikdir, hələ ki cəmaat olur. Meyxana kitablarından az kaldı. Kitabda Ağa Səlim Çıldaq, Vüqar, ne dersen? Ağa Mirzə ve diğer meyxana ustalarının ve gazelleri saslanıb. İsteyen var götürün bakın. Batarya. 4000 mat batarya. Ruşka. Ve bu yandan bir hala girdi. Halon dilen çüdül ay bala. Altı ildi bu işle məşğul oluram ay balam, mələ bir nəfər mənə dilənçi deməyib ay bala. Çörək puluna çıxmışam ay bala. Gözləmədiyimiz anda xalaya çörək verdilər. Çörək Xala vaqonu tərk elədi. Çörəkdən bir diş dəfirdim, maraqlandım, düşdüm xalanın dalınca. O birisi vaqonuna. Xala qənd puluna çıxıb, ay bala, xala dilənçi döl, ay bala. Bir kiloda qənd, gözləmədiyimiz anda verdilər xalaya. Əməlli başlı bazarlıq gedir. Üçüncü vaqonda xala təmiz fikrini dəyişdi. Xala maşın puluna çıxıb, ay bala, maşın pulu. Və heç belə gözlənilməz bir adam, sən demə metroya minib. 07-nin açararlı xalaya təhvil təslim elədilər. Neyse sonra xalaya çatanmadım, otlu maşına çıxdı getdi. İnanıram ki bu yaxınlarda onun samolyotu da olacaq, onun arxayını ola bilərsiniz. Neyse elə təzə tərpənirdik, Nərimanova yaxınlaşırıq, toz Nərimanovu keçirik və maşinsin səsini eşidirik. Ulduzda dışan olmayacaqsa promo çıxaq edək. Gəldik çatdıq 28-ə. Və oranın tipajlarından biri içəri daxil olur. Belə adamlar da həmişə mənə yaxınlaşır. Brat, sən bomba olansan. Çox sağ ol. Sağ olsan. Mən əcəmiyə geyirəm, işim var. Suraxanda olmuşsan ki? Yox, qardaşım. Mən Suraxanaya bu qatarla necə gedə bilərəm? Valla mən Əcəmiyə gəlirəm. Qardaş Əcəmiyə gəl. Suraxanaya gedən var burada. Aləm qarşı bir-birinə qardaş. Gəldik çatdıq elmlərə. Tələbələr girdi. Bir talpa tələbə. Giriblər, qatar elmlərlə inşaatçıların arasında dayandı. Və başladı ali təhsilli zarafatlar. Tam sakitli. Təkəri buraxıb. Haa, təkəri buraxmıyım, ben bezliyi qutarım. Keçən dəfə partlamamışdan qabaqla belə olmuşdu, haa. Cəmaat damı bunlara baxır, qardaş. İnşaatçılarda idmançı bir dənə qardaşımız mindi, düz yəftirib tələbələrin yanında. Haa, bəyək... Biraz sakit olun burada. Haa. Bağışsın. Dedim, şüt zarafat eləməyim də. Gördün? Haa, söz deyimin. İndi bas. Biz harada düşə bilər? Yavaşdan şişdir. Qardaş, 20 yanvarda düşdü, hamısı baxır.
Sen öl haif yubanıram da. Sen çubuğuna nətə lazım söyleyeyim. Deyin gülü ne, kef elin ha. Neyse kardeş, geldi ya cəmidə düşdük. Bir şey de yadımdan az qala çıkmıştı. Mən qatara minəndə bir oğlan bir qıza göz vurdu. Ve kızın da oğlanı bunu gördü. Həmin oğlan düz məndən əcəmiyə kimi belə gəlib. Özünü yandırmır. Geldim elə metrodan tezə çıxdım o əcəminin polisləri. Aa, bura gel, bura gel, bura gel. Gel bura bizə bir keven oyna. Ay kardeş, neyse bunlara da biraz keven oynadıq. Geldik mindi avtobusumuza. Avtobusdaki maşallah ne avtobus? Yok, bu avtobus söhbəti qalsın sonraya.